2022-ci ildə Nərimanov ərazisində yerləşən mənzildə quraşdırdığımız paket sürgülü cam balkon sistemi, plastik qapı pəncərə sistemləri, eyni zamanda izoalüminium HBŞB sürgülü sistem bu gün də problemsiz şəkildə işləyir. 2 il rəsmi zəmanətə baxmayaraq heç bir servis ehtiyacı yaranmayıb. Bu məlumatı sifarişçimizin razılıqla WhatsApp vasitəsilə bizə verdiyi cavabla paylaşırıq. Salam Gülanə xanım, təşəkkürlər, sağ olun. Siz necəsiniz? Quraşdırdığınız qapı pəncərə sistemindən bir narahatçılığım yoxdur. Yəni öz qaydasında işləyir, hər şey normaldır, yəni bir sıxıntımız yoxdur. Belə. Sizi də təkrar eşitmək xoş oldu. İnşallah qapı pəncərə sistemini də özünüz də buyurub gəlib bir çayımızı içib yoxlaya bilərsiniz istədiyiniz vaxt. O vaxtı biraz atamın sağlığı ilə əlaqədar çətin perioda düşdü. Sizi qonaq eləyə bilmədim, amma ürəyiniz nə vaxt istəsə buyurub gəlib qonağımız ola bilərsiniz inşallah. Bu, bizim üçün sadəcə bir iş deyil, etibarlılıq və keyfiyyət göstəricisidir. Siz də uzun ömürlü və problemsiz sistemlər axtarırsınızsa, bizimlə əlaqə saxlayın.